Salam dostum, videoma hoş gelmişsin. Bugün benim yanvar ayında keşfettiklerim, okuduklarım, izlediklerimle bağlı bir video izleyeceksen, ümit edirəm ki, keşfettiklerim arasında hoşuna gelenler olacak, sana təsir edenler olacak. Elə isə başlayaq. 3 serial izledim. Aslında tam olarak bitirmedim hamısını. İçinde sadece birini bitirdim. Birincisi Modern Love. Modern Love'da 8 bölümlü bir sezondan ibaret idi. Ve onun 6 bölümünü izledim. Son 2 bölümünü izlemedim. Hoşum gelmedi. Hem de ki yorumları oxudum, şerhleri oxudum o seriallarla bağlı. Ve gördüm ki o kadar da yaxşı şey demeyiblər. Yani deyirdim ki ilk bölüm möhteşemdi. Yani ilk açılış möhteşemdi. Elə ona göre ben normalde sevgi, sujet hattı olanları çok sevmirəm. İçinde romantik olanları çok sevmirəm. Ve bu serialda da aslında adı yani müasir sevgi olsa da içinde o kadar da sevgi değil. Yani romantikanın içinde itib batmırsınız. Sanki gündelik hayatı izleyirmişsiniz kimi. Ve aynı zamanda New York'da keçdiyinə göre bu meseleler ve New York'un o sesküyünə şahit olursunuz. Hayatın axışına şahit olursunuz. Burası çok güzel idi. Yani bu serialın bu kadar canlı, günün içinden olmasının sebebi bilirsiniz nedir? Bu mövzuların, yani bu hikayelerin hamısı gerçek hayatta olmuş hikayelerdi. Çünkü New York Times gazetinden alınmış hikayelerdi. Yani 10 ildir ki artık New York Times'da bu sütunlar her gün yani okucular tarafından hikayeler gelir ve orada paylaşılır. Ve böylece o hikayelere uyarlanıp çekilmiş serial olduğuna göre ona göre daha canlı gelir. Ama Modern Love deyende müasirlik yoktu. Yani çağdaş bir şey yoktu aslında o sevginin içinde. Sadece olarak bilirsiniz mi nedir? Sanki benim anam, atamın zamanında olmuş hadis, anam, atam danışırmış gibi hikayeni geldi mənə. Çünkü müasir sevgiden o kadar da çok adına bence de uygun değil bence. Yani böyle düşündüm. Çünkü yenilik yok idi. Sadece olarak aslında yani sevgi o kadar da büyütülecek, işte romantika edilecek bir şey değil gösterdi mənə. Yani normal hayattadır. Yani ister sevgi olsun, ister aile hayatı olsun. Bunları çok güzel, sade şekilde gösterdi. Mesela öğrendiğim şey aslında o kadar çok yüngül bir serialdı ki, yani çok felsefi bir şeyler yoktu içinde. Rahatlamak, İngiliz dilini öğrenmek için muhteşem bir seçimiydi. Ve mesela bipolar bozukluk indiye kadar eşitirdim ama hiç araştırmamıştım ne değil, ne değil. Ve orada bir karakterin, yani bir obrazdan görebilirik ki, ha bu bipolar bozukluk bu demeymiş. Yani insanlar böyle hissedirlermiş. Ve doğrudan da öyle bir bozukluğu olan insanlar varsa Allah onların kömüğü olsun dedim. Doğrudan da çok çetin de onunla yaşamak. Bilirsiniz nədir? Səhər oyanırsan her şey yerinde, motivasiyan var. Məsələn, mən filmden anladığım kadar, biraz da oxuduqlarıma göre. Motivasiyan var. Yani yüksək dərəcədə motivasiyan olur. Ama elə vaxt olur ki, yani o gün içində yani dibinə qədər düşürsən, yani depresiyanın dibinə qədər gedirsən və oradan səni heç kim qurtara bilmir. Yani mütləq yuxuya getməlisən ya dərman içməlisən. Ondan sonra hə yenə səhər başdır, yenə yaxşı motivasiya. Yani təbii ki bu ətrafında olan insanları da bezdirir. Əgər yani bu sənin sevgilindirsə, əlbəttə ki daha çox bezdirər. O bölümü çox sevdim. Birinci bölüm ümumiyyətlə ən sevdiyim bölüm oldu. Bir də o bölüm, yani bipolar bozukluq bölümü olan tərəf çox xoşuma gəldi. Bir də səhvimin 5-ci bölümü idi. Orada da hoşuma gelen məqamlar var idi. Ama böyle yani ders götürüləcək bir şeyler yoktu. Yani esas məqsədim o filmi izləməkdə, o serialı izləməkdə ingilis dilimi inkişaf etdirmək idi. Belki düşünürüm biraz mənə qaranlıq qalan tərəflər ola bilər. Çünki heç altyazılı, yani türkçe altyazı baxmadım. Sadəcə olaraq ingiliscə baxdım və məğzini anladım. Ona göre tam olarak dərinliyinə gedə bilmədim. İkincisi bundan sonra başladığım Mrs. Maisel oldu. Twice have I seen someone deliver the goods. What are you talking about? How about your act? I am a mother. I don't have an act. You will when we're done. Bunu da çok yakın dostum ve həqiqətən də serial tövsiyə edən zaman, her zaman çok sevdiğim seriallar tövsiyə edən, benim tərzimi bilen ve çok da geçen seçimleri olan Cavid dostuma buradan salamlar. O mənim məsləhət görmüşdü. Bəli, bitirməmişəm. Tam olarak bitmeyib. Çünkü bazı işlerim girdi araya. Hələ də yarımçıq qalıb. Ama mövzu mənim özünə çok çekti. Xüsusilə mən dönem, mesela bilirsiniz, And with an A filmi vardı, dönem filmiydi mesela. Onu çok sevirəm. Yani geçmiş zamanları hatırladan, xüsusilə musiqilərində, geyimlərində, danışma tərzlərində onu hiss etdirən filmler çok sevirəm. Ve əlavə olarak bunun içinde komediya var. Əlavə olarak da qadın qəhrəman var. Qadın qəhrəmanın yolu var. Ona göre bu serialı sevmek için 3 səbəb mənə bəs elədi izləmək üçün. Və 1958-ci ildə stand-upçı olmuş bir qadının həyatından bəhs edir. Qadının yani
tipik bir həyatı yoxdur əslində. Yəni universitetə gedir, deyir ki, mən stand-upçı. O deyil yəni. Qadın yəni Yahudi bir cəmiyyətdə böyümüş, Yahudi bir qadındır. Evlənib, yəni əslində o zamanlar, yəni çox da uzağa getmirik. 1960-ların Amerikasını göstərir və o Amerikada qadınlar universitetə, yəni Loro deyə desək, ər tapmaq üçün gedirmişlər. Yəni bunu orada açıqca bildirir ki, yəni qadınların yəni məhz məişətdə rolu ondan ibarət idi. Yəni universitet belə sadəcə yaxşı ailə həyatı qurmaq üçün bir vasitə imiş. Yəni məqsəd işliyim, karyera qurum deyilmiş. Yəni 1960-ların Amerikasında belə. Və yəni bu Yahudi cəmiyyəti olması da orada biraz qapalı cəmiyyət olduğunu, ümumiyyətlə cəmiyyətin sözü ilə oturub durmaq. Yəni inana bilmirsən ki, ha bu Amerikadır. Burada Amerikada yəni necə ola bilər bu? Yəni o tərəfdən də mənim çox xoşuma gəldi, biraz analiz edə bilməyim üçün. Və qadınların çox sıxışıb bir şeyin içində qalması, obrazın içində qalması. Məsələn, Mrs. Maisel, yəni Miriam, yəni çox başqa bir xarakterdir. Amma ki, onu yaşaya bilmir. Məsəl üçün, deyək ki, tipik, yəni universitetə gedib, yaxşı təhsili var, ekonomik durum super hətdədir, yəni möhtəşəmdir və evlənir birisi ilə, iki uşağı var, ancaq ev işlərinə məşğuldur. Yəni evin düzəni olsun, özünün makyajı, geyimi, bəzəyi düzəyi olsun, bununla məşğuldur. Hətta elə bir səviyyədədir ki, yəni gecə yatır, makyajını silir, amma yoldaşı yuxuya getdikdən sonra, ondan sonra səhər tezdən oyanır, günəşin elə qoyur ki, yəni günəş üzünə düşsün və oyansın və oyanandan sonra tez makyajını edib uzanır. Yəni sanki belə həmişə belə olub. Yəni bu çox əziyyətli bir prosesdir və bu qadınlar da bunun içində sıxışıb qalıb, yəni orada göstərilən bir şey. Amma tam olaraq feminist bir serialdır deyə bilmərik. Bəziləri bunu belə bir təhlil edərkən deyib ki, yəni çünki ilk olaraq Mrs. Maisel bu hərəkata sırf bütün qadınlar da belə olacaq deyə başlamadı. Özündə bir problem yarandı. Yəni özündə bir problem yarandı və bu problemi həll etmək üçün özünü belə dedi ki, hə bu dəqiqə stand-upçı qadın yoxdur və mən olacam. Dedi və belə bir hərəkət başlatdı. Yəni tam olaraq əslində biraz məncə qarışıq salırıq mən də daxil olmaqla. Yəni əgər qadın haqlarını qorumaq istəyirsənsə, insan haqlarını qorumaq istəyirsənsə mütləq feminist olmalı deyilsən. Yəni öz həyatından örnəklərlə, öz yaşantında bunu göstərə bilərsən. Yəni feminizmin içinə girməyinə də o qədər də ehtiyac yoxdur deyə düşünürəm. Yəni bu filmdən anladığım qədərilə. Orada Mrs. Maisel'ın çox gözəl bir sözü var. Deyir ki, komediya, stand-up xəyal qırıqlığından və alçalmalardan bəslənir. Yəni bunu da qadınlardan gözəl kimi ifadə edə bilər ki? Və yəni artıq orada göstərir ki, yox, qadınların işi sadəcə çıxıb səhnədə mahnı oxumaq deyil. Yəni qadınlar da çox rahat bir şəkildə güldürə bilər. Bu qədər çox danışdım onun haqqında. Bu qədər bəsdir məncə. Yəni baxmaq üçün səbəblərim çoxdur və bunu davam edəcəm. Düşünürəm ki, indiyə qədər izlədiyim ən yaxşı seriallardan idi. Üçüncüsü isə dostlar, həyatımda ilk dəfə Koreya serialı izləməyə başladım. Yəni bilirsiniz ki, Koreya diziləri izləyənlər, Koreya serialları izləyənlər artıq bir örgütləniblər. Öz qrupları var, öz klubları var. Yəni bu bir əmək istəyir. Yəni baxıram ki, ətrafımda Koreya dizisi izləyənlər, Koreya serialı izləyənləri görəndə görəm ki, bunlar buna illərini veriblər. Artıq bu cəmiyyətdə nələr baş verir, bunlar mədəniyyəti necədir? Yəni doğrudan da onlar çox böyük bir necə ki, Amerika mədəniyyət satır demirlər. Amerikan rüyası deyə bir şey var. Bunlarda da belə bir öz mədəniyyətlərini çox qəşəng şəkildə təbliğ edirlər. Onu gördüm mən və ona görə də məs Koreya sevərlər qrupları var. Yəni bəlkə də azlıqdır cəmiyyətdə, bizim cəmiyyətimizdə, amma Türkiyə baxanda dəhşətli dərəcədədir. Yəni, mən deyəsəm ki, məsələn, mən bu filmi sevdim, bu serialı sevdim, o deyir ki, nə, bu nə idi ki, bundan daha yaxşılar var. Çünki bu mənim ilk addımım idi. İtivan Klas, buradan Dana'ya çoxlu salamlar. Dana mənim dostum, məni bu filmi izləməyə məcbur edən, sən mütləq izləməlisən, səninlə bağlı şeylər var deyən dostumdur və hər bölümdə mənimlə birlikdə oturdu, təkrar izlədi. 16 bölümlük bir serial idi. Deyim ki, yəni tək bir şey oradan çıxarsam özümə, yəni hədəflərinə getmək üçün mütləq və mütləq onu çox gözəl bir şəkildə planlamalısan və artıq sən dəqiq bilməlisən ki, 2 il sonra necə olacaq. Olmaya bilər. Olmayanda da müxtəlif alternativ olmalıdır. Alternativlərin olmalıdır. Yəni, belə desəm, loru dildə desəm, biraz intiqam üzərindən qurulmuş bir serial olsa da, amma bir insanın necə sıfırdan hədəflərinə doğru gedə biləcəyini göstərdi.
Mən doğrudan da son bölümdə, yəni inanılmaz bir xoşbəxtlik hissi yaşadım. Bilmirəm, həyatda belə olur. Təbii ki, serialda sevmədiyim, bəyənmədiyim tərəflər var idi. Məsələn, çox klişə bir şey var ki, dostum dedi ki, o hər Koreya serialında belə bir şey olur. Avtobusun arxasından qaçmaqda. Yəni eyni anda avtobusa minməlisən, minə bilirsənsə min də. Yəni niyə arxasından qaçırsan da? Yəni belə bir dramatikləşdirmə şeyləri var idi bəzən. Amma Koreya cəmiyyəti, xüsusilə Cənubi Koreyada bilirsiniz ki, rəqabət yüksəkdir. Amma rəqabət yüksək olsa da, rəqiblərin yəni boş insanlar olmur. Mütləq səni inkişaf elətdirir. Yəni addım atsan yetərlidir və bunu görürük. Tam istədiyimdir. Yəni istədiyim o motivasiyanı ala bildim o filmdən. Doğrudan hər bölümü rəngarəng idi və müxtəlif mövzulara toxunulmuşdu. Yəni Koreya cəmiyyəti biraz qapalı cəmiyyətdir. Bunu orada gördüm. Yəni bir çox mövzular var, açıqlamaq istəmirəm. Özünüz ona baxıb incələyə bilərsiniz. Amma yəni komanda işinin nə qədər önəmli olmasa, əgər bir işə başlayırsansa, bir hədəfin varsa, mütləq ətrafında səni dinləyən, sənə inanan, səninlə bir yola gedəcəyinə, necə deyirlər, əmin olduğun insanlar çıxanda o məqsədə daha gözəl çata bilirsən. Yəni tək heç nə eləyə bilməzsən, bunu bir daha filmdən də gördüm, serialdan da gördüm ki, tək başına heç nə eləyə bilməzsən, mütləq bir komandan olmalıdır. Hər işdə, mənəvi cəhətdən olsun, maddi cəhətdən olsun, yəni mütləq və mütləq insanın edinə biləcəyi ən gözəl şey o komandanın toplanmasıdır. Və bu komandan da sadəcə işte mən idarə ediciyəm, mən liderəm, siz mənim kölələrimsiniz, estağfurullah formasında deyil. Yəni hər kəs o komandada tutduğu mövqeyini bilərəkdən o məsələyə yanaşması və təbii ki olgunluq da burada önəmli faktorlardandır. Ümumiyyətlə düşmən belə olsa, onun qarşısında necə sayğı, hörmət göstərdiklərini, belə baş əyirlər məsələn, o məni çox təəccübləndirdi. Yəni hər dəfəsində böyüyə hörmət. Yəni bunu çox gözəl bir şəkildə göstərirlər ki, bizim belə dəyərlərimiz var. Yəni nə olur olsun, dünyada hansı nöqtəyə gələrsək gələk, bu dəyərlərimizdən keçməyəcəyik. Bu milli yeməklərimiz bizim, yəni milli yeməklərimiz olaraq təqdim edilir və istəyirsən ki, sən gedib onu bişirəsən yəni. Amma Amerikan filmlərində belə bir şey hiss yoxdur. Heç Türkiyə seriallarında da çox da belə bir şey yoxdur deyə düşünürəm. Yəni bu qəribə bir özünə məxsus bir şey idi mən gördüyüm serialda. Amma çox baxmamışam amma ən azından bilirəm ki, çox seriallarda bu təbliğ edilir. Mrs. Maisel və Modern Love-a mən Amazon Prime-dan baxdım. Amazon Prime aldım ilk dəfə olaraq, yoxladım. Türkiyədə çox ucuzdur, 8 liradır. Amma Azərbaycanda bilmirəm necədir. Bu çox qəşəng idi. Bu çox qəşəng bir təcrübə idi. Yəni Netflix-də artıq bağladım hesabımı. Xoşuma gəlmədi. Çünki boşuna sanki suyu açıq qoymuşam, evdən çıxmışam kimi hiss edirəm. Çünki çox baxmıram. Baxan insan deyiləm. Əgər baxan insan deyiləmsə niyə o qədər pulum israf olsun deyə düşündüm və Amazon Prime-dan ingilis dilimi inkişaf etdirmək üçün qəşəng seriallar, belgesellər, yəni sənədli filmlər və normal filmlər var. Baxa bilərəm deyə düşündüm. Və ən gözəli də bilirsiniz nədir? Hər səhnədə, bu səhnədə hansı aktyorlar oynayır, bu səhnədə hansı musiqi getdi kimi açıqlamaları görə bilirsən. Bu möhtəşəmdir. Film gedə-gedə bunu bilmək yoxsa Shazam'ın bu tərəfdən aç musiqini seç məsələn, o çətin olar. Belə bir asanlıqla yaradıblar. Amazon Prime-a üzv olanda Amazon'dan nəsə alacaqsansa, Türkiyə daxilində kargo xidməti, yəni ücretsiz gəlir, pulsuz gəlir. Bu çox qəşəng tərəfidir. Yəni ümumiyyətlə Amazon'u sevdim mən. Yəni bu bir ay ərzində təcrübə elədim və möhtəşəmdir deyərəm. Yəni belə şeylər çox olsun. İnşallah qəşəng seriallar, qəşəng filmlərin sayı çoxalar orada. Çünki hələ də o qədər Netflix səviyyəsində deyil. Amma hələ ki möhtəşəm gedir. Belə davam elə Amazon. Səni pulsuz reklam edirəm. Ümid edirəm bir gün pulu sənə reklam edəcəm. Daha sonra kəşf etdiklərim arasında bilirsiniz ki 2021-ci ildə planlarım nə olacaq deyə bir videom var idi bilirsiniz. Burada yerləşdirərəm onu. O videoda demişdim ki mən şükür dəftəri yazmağa başlayacağam. Necə oldu sizcə? Nəticə super. Mən yazmağa başladım. Hələ də davam edirəm. Düzdür, hər gün yazmıram. Hər gün yazmağa çalışıram. Özümü də sıxmıram. Bu dəftərim var idi mənim. Bunu mənə hədiyyə edən Kəmalə dostuma buradan çox təşəkkürlər. Əvvəllər pis günlərim olanda, özüm pis eləyəndə yazırdım. Amma indi artıq şükür edəcək səbəbləri yazıram. Demək olar ki, yəni dekabrda o videonu çəkəndəki Kəmalə ilə bu Kəmalə arasında fərq var. Yəni əvvəllər belə hiss eləmirdim ki, tamam, şükür eləyirdim dilimdə, amma yazdıqca daha çox fərqinə vardım. Bunun haqqında ayrıca bir video çəkəcəm, nələr dəyişdirdi həyatımdan. Yəni, yanvar ayını bir kəlmə ilə ifadə etsəm, bu şükür olar. Nəfəs aldığın üçün şükür etmək. Doğrudan çox gözəl təsir edir mənə şükür yazmaq. Çünki gün içində də bir hadisələr olur, nələrsə olanda onlara daha rahat yanaşa bilirəm. Yəni, özümü stresə salmadan, şükürlü səbəblər taparaq. Ona görə deyərdim ki, yəni şükür kəşf etməm yanvar ayında oldu və şükür dəftəri də möhtəşəm bir kəşf oldu. Bunun haqqında ayrıca bir video çəkəcəm, əgər istəsəniz.
Məsələn, bəzi dostlarım mənə dedi ki, necə elə ki, şükür necə yazırsan ki, yəni necə yazmalıyıq, bilmirəm, şablon olur məndə ya da gəlmir ardı, onun üçün sizə tiyolar da verəcəm, necə deyərlər. Və keçək yanvar ayında oxuduğum kitablara. Çox məhsuldar deyiləm, bilirəm. Ümumiyyətlə, fevral ayında da hələ də fevral ayı başlayıb, yəni artıq necə deyirlər, ortasına az qalmışıq, hələ o qədər çox kitab oxumamışam deyərəm. İlk olaraq, Hypatia. Hypatia mənim bacımın hədiyyəsidir bu kitab. Yəni, düşüncə tarixinin ilk bilim qadını yazılıb üstünə. Yəni, belə bir qadın var imiş, heç xəbərim yox idi varlığımdan. Bu kitabda, yəni bir nəfəsdə bitiriləcək bir kitab deyil. Hər dəfə masanızın üstündə olan, yəni istədiyinizdə açıb baxacağınız bir kitab ola bilər. Çünki hər dəfə bir dərslər var içində. Yəni, burada necə dərslər çıxdı. Həyatı ümumiyyətlə çox keşməkeşli olub. Yəni, yandırılıb yəni bu adam. Kilsədə əziyyət edilərək öldürülüb din adamları tərəfindən. O zamanın din adamları tərəfindən. Və bilirdi ki, sonu belə olacaq. O bilə-bilə buna davam edən bir qadın olub, bir bilim insanı olub. Çox gözəl sözü var başlayanda. Belə bir şey deyir ki, inanmadan öncə sorğula və bildiklərinin arxasında dur. Yəni, sən buna inanmışsansa, onu sübut edəcək gücün olmalıdır. Onu sübut edəcək əlində dəlillərin olmalıdır. Bu baxımdan çox sevdim. Təbii ki, düşündürür. Bu kitab doğrudan da insanı çox düşündürür. Bax, balaca bir kitabdır. Və ən çox xoşuma gələn və bundan sonra da artıq cümlələrimdə, danışıqlarımda istifadə edəcəyim sözlər. Hypatia deyir ki, İnsan dünyada iki şeylə sınanır. Ya cəsarəti, ya da əsarəti. Hansına sınanmaq istəyirsən? O sənin yolun hansındadır? Bunu müəyyən elə. Yəni, özü cəsarətinlə sınanmış qadındır. Yəni, bunu görə bilirik. Yəni, öz həyatı baxasına öyrətdiklərindən keçmir. Məsələn, İskəndər kitabxanası yanır. Məsələn, o öz həyatı baxasına, orada olan elmi məqalələri, kitabları çıxartmaq adına öz həyatını təhlükəyə atır və çıxardır. Başlıq belədir, batıl inanç uğruna. Masallar masal deyə, efsanələr efsanə deyə anlatılmalıdır. Boş inancları gerçək deyə öyrətməkdən daha qorxunç bir şey olamaz. Çocuk aklı bunları kabul edər və çocuk yanlış şeylərə inanır. Bu yanlış inanclardan arınmaq çox zor olur və uzun yıllar alır. İnsanlar boş inanclara bir gerçəkmiş kimi inanıb uğruna dövüşürlər. Hatta boş inanclar uğruna daha fazla dövüşürlər, çünki boş inanclar öyləsinə əllə tutulamazdır ki, çürütülməsi nərdəysə olanaksızdır. Sosial media sanatı. Deyim ki, əgər sosial mediadan maraqlanırsınızsa, sosial mediada yeni nələrsə etmək istəyirsinizsə, ümumiyyətlə, biraz fərqlənmək istəyirsinizsə, sosial media nədir? Ümumiyyətlə, bunun məqsədi nədir? Burada nə etməliyəm ki, qabağa gedim, belə deyirlər loru dildə. Bu kitab sizə bələdçilik eləyə bilər. Mənə çox kömək olmadı, çünki çoxu bildiyim şeylər idi, amma mən bunu öz tezisim üçün almışdım ki, bəzi şeyləri buradan yazacaqdım, yəni buradakı fikirlərlə əsaslanacaqdım və ona görə də bu kitabı aldım. Amma deyim ki sizə, əlifba deyə bilərik bu kitaba, sosial medianın məğzini anlamaq üçün əlifba deyə bilərik, amma ən xoşuma gələn bilirsiniz nədir? Hər başlıqda belə geçən başqa kitablardan veriblər, yəni tam olaraq texniki kitab deyil. Həm praktiki kitabdır, həm texniki kitabdır, həm də psixologiyasına, sosial medianın psixologiyasına, insanların psixologiyasına bağlı kitabdır. Yəni, sən bir bloger olaraq bir şey paylaşdın, izləyicin ona şərh yazdı, o şərhə cavab verdin, o da o cavaba cavab verdi, ondan sonra artıq sən şərhə cavab vermə. Yəni, bu qədər vaxtımızı israf edəcək qədər heç nəyə dəyməz. Çox da sosial mediada dərinə getməyin. Üzdə məsələlər bağlı fikir bildirin. O qədər dərinə getməyə ehtiyacınız varsa, özəldən yazışa bilərsiniz ya da real həyatda görüşə bilərsiniz. Ona görə də bu şeylərə fikir verin və xoşuma gələn yorumlara görə doğru cavablar. 4-cü bölümdə belə bir şey var. Heç bir şeyi kişisel algılama. Başqalarının yaptığı şeylərin nədəni sən deyilsin. Başqalarının söylədikləri və yaptıkları kendi gerçeklerinin, kendi hayallerinin bir yansımasıdır. Başqalarının davranışlarına və düşüncələrinə bağışıqlıq kazandığın zaman gereksiz yerə acı çəkməkdən qurtulursun. Yəni, deyərdim ki, zamanımızın ən böyük xəstəliyidir. Hər şeyi şəxsi algılamaq, hər şeyi özünü onun mərkəzinə qoymaq. Hə, bu belə elədi demək ki, mənə görə elədi, ya da məni sevmirlər, ya da mən yəqin ki, pis bir şey elədim, ya da bu belə bir status paylaşıb mənə necə deyim, uyğundur. Yəni, hər şeyi şəxsi algılamaq mənim də problemim idi, amma artıq buna problem deyə bilmirəm, çünki artıq bu problemi aşmışam. Amma bəzi insanlar doğrudan da bir şey deyəndə, onlara nəsə yazanda, yəni, həmin dəqiqə şəxsiyə keçirlər. Amma halbuki
Bu mənim beynimin düşüncəsidir. Yəni sənin məndə yaratdığın bir algıdır deyim, yəni sənin məndə yaratdığın bir obrazmı deyim. Yəni mən beynimdə yaratmışam bunu. Amma təbii ki sənin verdiyin datalara görə. Amma bu demək deyil ki sən osan ya da sənə bir şey deyilirsə bu sənə deyilir. Yəni insanların bu dəqiqə ünsiyyətdə çəkdiyi problemlərdən biri də ünsiyyət zamanı yaşadığı problemlərdən biri də ümumiyyətlə hərəkətlər zamanı göstərilən hərəkətlərdə də problem onu məhz özəl şəxs algılamaqdır. Və burada bir şey var ki, son zamanlarda artıq insanlar öz səhifələrinin böyütməyini göstərmək üçün saxta hesablar alırlar, saxta giveaway-lərə qoşulurlar. Yəni, yetər ki, mənim profilimdə 30.000, 40.000 izləyici görünsün. Amma bilin ki, bu heç bir zaman sizə kömək olmayacaq. Tamam, 2.000 nəfər olsun, amma o 2.000-dən 300 nəfəri sənə ən azı bir yəni, faydası olsun. Yəni, ən azından bir bəyənsin, yəni fikrini dəstəklədiyini bildirsin, ondan nələrsə öyrənsin. Amma 30 min olsa, əgər sənin səhifəndə 100 nəfər onu bəyənəcəksə, bu çox mənasızdır. Və təbii ki, yəni burada əsas məsələ deyir ki, sənin paylaşdığın içerikdir, yəni kontentdir. Kontentin gözəl deyilsə, kontentin insanları cəlb eləmirsə, batdın sən. Yəni, əsas məsələ kontentdir, qalanı optimizasiyadır. Yəni, onun alqoritmasına qalıb. Amma yetər ki, sən dayanmadan davamlı olaraq bir şeylər, maraqlı şeylər, insanların marağını cəlb edəcək şeylər paylaşasın. Yəni, bu kitab sizi kömək ola bilər. Yəni, sosial medianın hərəkətlərini anlamaq üçün, sosial mediada bir insan olaraq qoysaq qarşımıza, bu nə demək istəyir ümumiyyətlə, bunun məqsədi nədir, biz bundan hansı məqsədlərdə istifadə edə bilərik, onu anlamaq üçün gözəl bir kitabdır. Və oy, barış dili. Şiddətsiz iletişim bilirsiniz ki, mən onunla bağlı bir kitab oxumuşdum. Bu da həmin yazarın, Marshall Rosenberg'in ikinci kitabıdır. Barış dili. Barış dili, çatışma ortamında barış dili. Nələr öyrənmədim mən bu kitabdan? Bəli, eyni zamanda şiddətsiz iletişim kitabının təkrarı idi. Çox şeylər var idi. Amma bir kitab oxumaqla mən şiddətsiz iletişimci ola bilmərəm. Yəni, nə mənada? Şiddətsiz iletişim quran insan ola bilmirəm. İnanırsınız, bu dəqiqə həyatınızda olan ən mülayim insanın belə bu kitabı oxumağa ehtiyacı var. Heç birimizin xəbəri yoxdur, belə bir dil var. Şiddətsiz deyəndə yenə də təkrar edirəm. Burada vurmaq, döymək getmir söhbət. Sözlərlə şiddət etmək. Yəni, bu dəqiqə ən çox problem çəkdiyimiz şey sözlərlədir. Mən çox bəzən sərt danışan insanam, bəzən soyuq danışan insanam. Bunun üstündə işləməyə çalışıram, bəzən qarşı tərəfdə yanlış anlata bilirəm özümü. Və problemlər yaşaya bilirəm və əsəbi insanam. Sırf mənim kitabımdır. Yəni, əsəbi insansınızsa, ümumiyyətlə, özünüzü idarə edə bilmirsinizsə danışıqda, necə rahat məsələlər həll oluna bilər, necə mülayim yolla da məsələlər həll oluna bilər düşüncəsindəsinizsə, bu kitab. Amma təbii ki, ilk olaraq şiddətsiz iletişim kitabını burada yerləşdirəcəm. O kitabı oxumaq lazımdır. Və sizə deyim ki, bunun arxasında belə bir şey vardı ki, Türkiyədə də artıq bunun dərnəyi var imiş. Buradan seminarlar verən insanlar var imiş. Bilirdim, amma onlara çata bilmirdim. Onlayn olaraq bilirdim, belə kurslar var, çata bilmirdim. Çatdım. Onlardan eğitim ala bildim, seminar ala bildim, seminarına qatıldım. İnanılmaz möhtəşəm. Sanki bu kitabı orada praktika edirsən. Yəni, bu kitabdan başqa heç nə yoxdur orada. Amma bu kitabda o qədər geniş yazılıb, bir baxı. Yəni, o qədər geniş yazılıb, yazılsa da biz onu o qədər başa düşməyə kapasitemiz yoxdur. Yəni, bu işlə insanlar, 27 ilini vermiş insanlar var idi məsələn orada. 27 il bu işlə məşğul olan insanlar. O daha yaxşı səndən praktika elədiyinə görə bilir ki, necə danışsan daha rahat olar, hansı cümlələri qursan daha yaxşı olar. Məsələn, yenə də təkrarlayıram ki, ehtiyaclarımızı dilimizə gətirməkdə çətinlik çəkirik. Adını bilmirik. Ümumiyyətlə, mən bu, yəni 2-3 aydır sözlərin gücünə çox önəm verirəm. Bir dostum var, əgər bu videonu izləyirsə, özü biləcək. Məsələn, belə bir söz işlədir. Göz dəyənin gözü çıxsın. Düşmənlərimiz partlasın. Məsələn, bu sözlər mənə o qədər neqativ gəlir ki, tamam, bəlkə də ağzımıza yapışmış bir söz ola bilər. Amma mən, bilmirəm, mənə çox bu sözlərin gücünü başa düşəndən sonra çox qəribə gəlir. Yəni, niyə düşmənlərimiz olmalıdır ki? Niyə kimsə göz çıxmalıdır ki? Bir şey yaşayıram, bir hadisə yaşayıram, onun hansı duyğu olduğunu, hansı duyğumu yaşadığımı adı yoxdur. Tapa bilmirəm adını. Yəni, duyğular sadəcə üzgünəm, xoşbəxtəm, bədbəxtəm, mutsuzam, nə bilim, həyəcanlıyam, sevincliyəm. Bu deyil. O qədər qəşəng ad verə biləcəyimiz duyğular var ki və hər şeyin o qədər adı var ki və bu kitabda öyrəndim onu. Yəni, bu adlandırmanı və ehtiyaclar.
ehtiyacları dilə gətirəndə insanlara ki, sən mənə bunu elədin, mən bunu hiss etdim, bu duyğunu hiss etdim və belə bir ehtiyacım var, belə bir ehtiyacım yarandı deyəndə görsən ki, insan 365 dərəcə dəyişir. 65 niyə dedim? 360. Hə? 360 dərəcə dəyişir. Ümumiyyətlə, ünsiyyət bambaşqa bir yerə gedir. Düzdür, mən tam olaraq yəni, bu əsəbləşməyimi, stresli olmağımı aşmamışam, panik olmağımı aşmamışam. Amma bilirəm ki, artıq bilinçliyəm bu məsələdə. Yəni, ilk addım mənim fərqində olmağım idi. Bundan sonra artıq onun üçün çalışmağım gəlir. Amma bu dərslərə qatılmasam, mən praktika eləməsəm, tanımadığım insanlarla o sözləri danışmasam, öz yaxınlarıma da bunu danışa bilməyəcəm, ünsiyyət qura bilməyəcəm deyə düşünürəm. Ona görə doğrudan yəni, kitablar bu qədər mi insana təsir edər? Kitablar bu qədər mi insan həyatını dəyişdirər? Doğrudan oturub qalxıb şükür eləmək lazımdır da bu kitabları bizə göndərən insanlara, yazan insanlara, bunu araşdıran insanlara. Dua edirəm sizin üçün. Vallahi bu kitabı, belə kitablar yazan insanların başımız üstündə yeri var. Kəşkə mən də bir gün belə bir kitab yaza bilsəm. Kəşkə mən də bu qədər inkişaf edə bilsəm. İnsanlara yol göstərə bilsəm. İnsanların, yəni, bir metodikam olsa ki, insanların ünsiyyətinə inkişaf etdirsin. Ünsiyyətdə necə olmaq lazımdır. Ümumiyyətlə, bu seminarı alandan sonra gördüm ki, bir başqa bir dünya var başqa bir yerdə. İnsanlar aralarında belə dillə danışırlar. Bir-birlərini belə başa düşürlər. Və o qədər gözəl idi ki, ağlamaq istirdim yəni o danışıq dilinə. Yəni, vurmadan, kırmadan, insanların qəlbini incitmədən o qədər gözəl danışa biləcəyimiz bir dil var imiş ki, yəni bu tam olaraq metodikası yazılıb. Bunu eləsən, buna çatacaqsan. Yəni, öyrəniləcək bir şeydir bu sonradan, öyrəniləcək bir şeydir. Yəni, qorxmayın ki, bugün mən sözlərimi rahat ifadə edə bilmirəm, mən əsəbləşərək edirəm, mən məsələləri danışaraq həll edə bilmirəm, bundan qorxmaq lazım deyil. Çünki orada bizim üçün koskoca bir metodika var. Ondan yararlana bilərik. Bu da şiddətsiz iletişimdir. Hələ ki, öyrəndiyim budur. Bəlkə başqa bir şey öyrənsəm, mütləq və mütləq sizdən paylaşacağım. Yanvar ayında mənim izlədiklərim, oxuduqlarım, kəşf etdiklərim hamısı deyildi. Sığdıra bildiklərim qədər sığdırdım, çox video uzun olmasın. Amma ümid edirəm ki, sizə yararlı olacaq, faydalı olacaq. Əgər fevral ayla bağlı belə bir şey çəksəm, yəqin ki, bunun hamısı mənim aldığım eğitimlər, qoşulduğum marafonla bağlı olacaq. İnanılmaz bir marafona qatılmışam, Crescendo Yaşa. Mentorum Toğrul Ələkbərdir. Burada ona çoxlu-çoxlu salamlar, sevgilər. 8-ci günündəyəm, önümdə 92 günüm var. Nələr dəyişib, yəni kəmaləni başdan yaradacağımı bilirəm. Nələr olacaq bilmirəm. Mənim YouTube kanalımda bunu görəcəksiniz. Bəlkə heç çəkməyəcəm. Ümumiyyətlə, video da çəkməyə bilərəm. O qədər özümlə məşğul olacağam ki, özümü düzəltməyə məşğul olacağam ki, bilmirəm nələr olacaq. Amma indi hələ ki, vəziyyət belədir ki, rahat bir şəkildə çəkə bilirəm, danışa bilirəm. Amma əvvəlki kəmaləyəmmi deməyəcəm. Yəni, bir həftəki əvvəl izlədiyiniz kəmalə deyiləm. Onu rahat bir şəkildə özümdə hiss eləyə bilirəm. Ona görə də böyük bir yolculuğa çıxmışam deyə bilərəm. Bu yolculuq məni bilmirəm haralara aparacaq, nələri göstərəcək. Amma bəlkə də YouTube-dan biraz ayrı qala bilərəm, biraz özümə çəkə bilərəm. Amma buna tam əmin deyiləm. Siz də mənimlə yanvar ayında kəşf etdiklərinizi bölüşə bilərsiniz. Və bir də son olaraq qeyd edeyim ki, mənim Telegram kanalım var, motivasiya kanalı. Əslində mənim deyil, orada olan artıq 114 nəfərin kanalıdır. Orada biz gündəlik idmanımızı, yuxumuzu, saatımızı, yeməyimizi, ümumiyyətlə sağlam, inkişaf, motivasiya hər şeylə bağlı paylaşırıq orada. İstəsəniz linki açıqlama bölməsində qeyd eləyəcəm. Oradan üzv ola bilərsiniz, öz təcrübələrinizi paylaşa bilərsiniz, insanların təcrübələri ilə qarşılaşa bilərsiniz. Yəni hələ ki çox əla gedir. Yəni mənim idarə eləməyə ehtiyac yoxdur, insanlar özləri paylaşırlar. Siz də belə bir platformada yer ala bilərsiniz, belə insanlarla tanış ola bilərsiniz. Məndən bu qədər. Özünüzə yaxşı baxın. Kanalıma abunə olun lütfən. Əgər bu videonu izləyirsinizsə kanalıma mütləq abunə olun. Çünki mən hər həftə videolar çəkməyə çalışıram və bu sizin üçündür və sizə bildiriş gəlməlidir ki, Kəmalə belə videolar çəkir, sizin marağınızı çəkən videolar. Ona görə kanalıma abunə olun, şərh yazın, bəyənin, biraz etkileşimdə olaq. Yəni bir-birimizi tanıyaq, həm də bilim ki, izləyicilərim necə insanlardır. Özünüzə yaxşı baxın, növbəti videoda görüşənədək. Hələlik!